Bayraq yandırmaqla onlar ancaq öz çirkin xüsusiyyətlərini bütün dünyaya nümayiş etdiriblər. Bunu Prezident İlham Əliyev Salyan şəhərində Azərbaycan televiziyasına müsahibəsində deyib. Dövlət başçısı bildirib ki, bu erməni hökumətinin növbəti çirkin əməlidir. Mən bunu belə qəbul edirəm. Bu hansısa təsadüfən baş vermiş, hansısa bir fərdin əməli deyil. Bu Ermənistan hökumətinin növbəti çirkin əməlidir. Bunu deməyə əsas verən bir çox səbəblər var. Birincisi, bu hadisəni törədən insana bənzər məhluk Ermənistan hakim dairələrinin yüksək səviyyəli şəxsləri ilə birbaşa təmasdadır. Birbaşa təmasdadır. İkincisi, bu məhluqa heç bir cəza verilmədi. Əksinə, Ermənistanda onu qəhrəmanlaşdırırlar. Onu güya saxlayıblar, ondan sonra bir neçə dəqiqədən sonra buraxıblar, orada bir şov düzəldiblər, onu alqışlarla qarşılayıblar və heç bir cəza tədbiri buna qarşı cərimə də olunmuyor bu adam. Yəni, bu nəyə göstərir? Ermənistanın siyasi rəhbərliyinin gözü önündə belə bir rəzil hadisə baş verir və buna heç bir reaksiya verilmir. Deməli, Ermənistan hakimiyyəti, hökuməti, dövləti bu çirkin əməlin müəllifidir. Amma onlar unutmamalıdırlar ki, bugün Azərbaycan bayrağı harda dalğalanır. Bugün Azərbaycan bayrağı Qarabağda dalğalanır. Ağdamda, Füzulidə, Cəbrayılda, Qubadlıda, Kəlbəcərdə, Laçında, Şuşada, Hadrutda, Talışda, Suqovuşanda və neçə-neçə kəndlərdə, yüzlərlə kənddə Azərbaycan bayrağı dalğalanır. Bugün Azərbaycan bayrağı Zəngəzur dağlarında dalğalanır. Onu unutmasınlar. O bayrağa onlar yaxınlaşa bilər. O insana bənzər məxluq və onun kimiləri o bayraqlara yaxınlaşa bilər. Heç o bayrağa uzaqdan baxmağa qorxarlar. Bayraq yandırmaqla onlar ancaq öz çirkin hislətini bütün dünyaya nümayiş etdiriblər. Və bir də demək istəyirəm, bunun arxasında dayanan Ermənistan dövlətidir, Ermənistan hökumətidir. Ermənistanda aparılan uzun illər, aparılan 10 illər ərzində aparılan anti-Azərbaycan kampaniyasıdır, Azərbaycana fobiyadır. Bu hadisə sıradan olan hadisə deyil. Və bir şey də demək istəyirəm. Əlbəttə ki, bu hadisə bizi sarsıda bilməz. Bizim iradəmizə heç bir təsir edə bilməz. Ancaq onlar yaxşı fikirləşsinlər. Bir gün gözlərini açıb Azərbaycan bayrağını öz başları üzərində görə bilərlər. Həmçinin Ermənistanın paytaxtı İrəvanda ağırlıq qaldırma üzrə Avropa çempionatında qızıl medal qazanmış Türkiyəli Cansu Bektaş və gümüş medala sahib çıxan Qamzə Altun Azərbaycana dəvət olunur. Bəli, Mehriban xanım və mən əziz qızlarımızı Cansu və Qəmzəni təbrik elədik. Birinci ona görə ki, onlar Ermənistanda düşmən dövlətdə, həm Azərbaycana, həm Türkiyə əzəli düşmən olan dövlətdə bu böyük qələbəni əldə etdilər. Türk bayrağını yüksəklərə qaldırdılar. Ermənilər bizim bayrağını yandırıblar. Amma Türk bayrağı orada dalğalanıb. Türkiyənin dövlət himnini səsləndirdilər. Türkiyə dövlət himni elə səsləndi ki, bütün orada oturan düşmənlərin yəqin ki, qulağı batmışdır. Və bu qələbəni onlar Azərbaycana, Azərbaycan xalqına həsr etdilər. Nə qədər də gözəl bir hərəkətdir. Ona görə onlar bütün Azərbaycan xalqının sevgisini qazandılar. Mən onları bir də təbrik eləmək istəyirəm. Bugün mən Neftçala Olimpiya kompleksinin açılışında olarkən Gənclər və İdman Nazirinə tapşırdım ki, bizim qızlarımızı Azərbaycana dəvət etsin. Mənim adımdan
Və onlar bizim qonağımız olsunlar. Bir də bizim birliyimizi göstərir. Türkiyə-Azərbaycan birliyi, qardaşlığı sarsılmazdır. Biz birik. Və onlara ünvanlanan təbrik məktubunda da biz yazmışıq ki, Türkiyə bayrağı olan yerdə biz də varıq. Və bütün Ermənistan onu gördü. Bir yaramaz bizim bayrağımızı yandırır. Ertəsi gün qardaş Türkiyə dövlətinin şanlı bayrağı o düşmənlərin başının üzərində ucaldılır və ayaq üstə Türkiyənin dövlət himninə onlar qulaq asmağa məcbur olurlar. Mən bir daha bizim gözəl qızlarımızı təbrik etmək istəyirəm. Biz onlarla fəxr edirik və əslində bu hadisə hesab edirəm ki, tarixdə qalacaq. Təkcə idman tarixində yox, bütövlükdə. Dünya siyasət tarixində, Türk dünyasının tarixində. Hər birimiz Türk dünyasının hər bir evladı, bax, Cansu və Qəmzə kimi olmalıdır.